Bayrama sahili gün qalıb. Bazara baş çəkənlər isə qiymətlərdən o qədər də razı görünmür. 5 dolanmaq olur ki, bir dənə nədir bu, alça qurusun ki, istəkanı neçə olsa yaxşıdır. 50 qəpik, 60 qəpik. Ha, bu yaşamaqdır mı? Belə hər şey bahadır. İşte belə baxanlar. Kimə necə? Kimə necə təsir? Mənim buyurum. Satıcılar qiymətlərin çox da baha olmadığını deyirlər. Buna baxmayaraq alıcılıq qabiliyyəti çox aşağıdır. Səbəbini isə satıcılar belə izah edir. Alıcılıq qabiliyyəti çox ödür. Alan yoxdur. Yox. Nəyinə asıldı? Nəyinə bağlıdır? Millətdə pul yoxdur. Əslində bazarda alış-verişin o qədər də güclü olmadığını sezmək elə də çətin deyil. Hər halda bayram ərəfəsində bazar necə deyərlər, əsl bazarı xatırlatmır. Azərbaycanlı ailəsinin süfrəsinin vazkeçilməz qidası olan ətin qiyməti ilə maraqlanırıq. Bayram qabağı nəsə bahalaşma var. Bana gözlənilmir. Nə təri? Gözlənilmir. Gözlənilmir. Neçə aydır bu qiymətə satırsınız 7 manat 50 qəpik? 2-3 ay olur. 2-3 ay olur. 50 qəpik bahalaşır. 50 qəpik düşüb. Ucuzlaşır. 8 manat dedim, 3-7-50. Siz alıcılıq qabiliyyəti yaşayırdı, ama... Zəyifdir, qardaş. Zəyif. Əti kilosu 7 manat 50 qəpik. Mal əti? Bəli. Bəs qoyun əti? Bu əti 8 manat. Bu bayram qabağı nəsə bahalaşma var ətin qiymətində. Həmişə ətəyə satmışsınız elə. Bəli, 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 bəli. Alıcılıq qabiliyyəti necədir? Belə də. Alan var. Alan olur, Allaha şükür, alırlar. Bəs bu bayram qabağı bu, yəqin ki, mal heyvanı bazardan asılı. Orada mal heyvanın qiyməti necə? Çox bahalıqdır. Bahalıqdır, hə? Bəli, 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 bahalıqdır. Yay tərəvəzi olan pomidor və xiyar bazarda 1 manata satılır. Kartof soğanın qiyməti 50-60 qəpik arasında dəyişir. Maraqlısı isə budur ki, bazarda yerli kartof yoxdur. Olsa belə İran kartofundan bir qədər baha qiymətə satılır. Kələmin və göyərtinin qiymətində bahalıq nəzərə çarpmır. Belə ki, kələmin 1 kilogramı 20 qəpikdən satılır. Göyərtlərin qiyməti isə 20-30 qəpik arasındadır. 15 qəpik, hətta 20 qəpik satılır. Bundan dolanmışam. Cəmaətdə pul yoxdur. Bu zaman belə bazar yoxdur. Cəmaətdə pul yoxdur. Yoxdur, cəmaətdə pul yoxdur. 20 qəpikdən ucuz kələm. Səhər tezdən gəlir, axşam satılır. Deyək ki, mənim bunu qalıb gülü qoyur. 1 qəpik satılır. 2 manat, 3 manat çıxır, pul qazana bilmir. Meyvələrə gəlincə, payız mövsümünün ən sevilən meyvəsi olan narıncının qiyməti 1 manatdan yuxarıdır. Üzümü də 1 manata əldə edə bilərsiniz. Narın qiyməti 60 qəpikdən başlayaraq 1 manata qədər yüksəlir. Almanın müxtəlif sortlarının qiyməti də 60 qəpikdən başlayaraq 2 manat arasında dəyişir. Portağal və banan 2 manatdır. Armudun 1 kilogramını 1-3 manata əldə etmək mümkündür. Qozun və şabaladın qiyməti 2 manatdan yuxarıdır. Qoz ləpəsinin 1 kilogramı isə 8 manatdan 10 manata yüksəlib. Bazarın balıq satılan bölməsinə baş çəkməyi də yaddan çıxarmadıq. Nə balıqdır? Qəşəng. Neçədən 3 kilosu? 7 manat. 7 manat. Və sonrası balacalar. 3 manat kilosu. Bəs bu? Bu nə balıqdır? Sudan. Bizə bahalaşma var bu, bayram qabağı. Yox, yox, bizdə bahalaşma. Bizdə həmən qaydada da gedir, bahalaşma. Cəmatda pul var ki, bahada satan qaydada. Nabot hələ aşağı qiymətə satırıq. Baha 5 manada, sudak 6 manada, həşəm 6 manada. Hər qiymətə bahalaşma var. Bahalaşma var. Böyük sat, hələ həmişəki qiymətlər. Alan var isə? Alırlar, hələ, yaxşı alırlar. İncəsevirin bayram qabağı bazar mənzərəsi belə idi. Hər halda qiymətlərlə insanların cibi arasında böyük bir uçurumun olduğunu demək düzgün olmaz. Buna baxmayaraq bazarda ucuzluğun hökm sürdüyünü demək də olmur. Nicat Xudatov, Ramin Ələsgərov, LTV Mincəsevir.